Sevişiliş kabiliyeti. Sevişilik kabiliyeti, yeni hərəkəti tez, asan mənimsəmək, özünün hərəkət fəaliyyətini şəraitə müvafiq qurmaq və bu zaman düzgün, əlverişli variant tapmaq kabiliyyətidir. Başqa sözlə, sevişilik müəyyən hərəkət və psixi xüsusiyyətlərin cəmi kimi istənilən hərəkət tapşırığın dəqiq, tez və səmərəli yerinə yetirilməsini təmin edən kabiliyyətdir. Sevişilik kabiliyyəti əsasən sürət, sürət güc və bədənin əyilmə qabiliyyətləri ilə sıx əlaqəlidir. Sevişilik kabiliyyətinin komponentləri bunlardır. 1. Hərəkətin koordinasiya çətinliyi. 2. Hərəkətin icra dəqiqliyi. 3. Hərəkətin icrasına sərf olunan vaxt. Hərəkətin koordinasiya çətinliyi. Hərəkət nə qədər mürəkkəb, struktur cəhətdən çətindirsə, onun icrası da bir o qədər çox diqqət, bu hərəkətin icrasını həyata keçirən mərkəz sinir sistemi dayaq hərəkət aparatının yüksək fəaliyyətini tələb edir. Hərəkətin icra dəqiqliyi. Məsələn, qaçaraq gimnastika keçisi üzərindən dayaqlı tullanmanı icra etmək. Burada hər bir hərəkət fazası müəyyən ardıcıllıqla icra olunmalıdır. Burada yalnız ardıcıllıq deyil, eyni zamanda fazaların icrasında müəyyən dəqiqlik tələb olunur. Çünki qaçış məsafəsi, xüsusən təkən fazası dəqiq icra olunmazsa, əllərlə dayaq düzgün yerinə yetirilməyəcək və hərəkətin tamlığı pozulacaqdır. Hərəkətin icrasına sərf olunan vaxt. Hərəkət onun fazaları tələb olunan dəqiqliklə icra olunmalıdır. Hərəkətin tam uğurla yerinə yetirilməsi onun ayrı-ayrı fazalarının optimal vaxtda icrasını tələb edir. Bu da hərəkətin ümumi ahəngini, axıcılığını müəyyənləşdirir, ona estetik gözəllik verir. Sevişiliyin müvazinəti iki formada təzahür edir. 1. Statik 2. Dinamik Statik müvazinət, bədənin hər hansı bir vəziyyətinin uzun müddət saxlanılması ilə əlaqədar olaraq meydana çıxır. Bu müvazinət forması, hərəkətin çətinləşdirilməsi və şagirdlərin psixofunksional vəziyyətlərinin dəyişdirilməsi ilə inkişaf etdirilir. Dinamik müvazinət, hərəkət fəaliyyət zamanı bədənin fəzada yerləşmə vəziyyətinin saxlanması ilə xarakterizə olunur. Dinamik müvazinət, daim dəyişən şəraitdə insanın yer dəyişməsi istiqamətinin saxlanması zamanı təzahür edir. Sevişiliyin təzahürü aşağıdakı amillərdən asılıdır. Şagirdin hərəkəti təhlil etmək, dərk etmək qabiliyyətindən, hərəkət analizatorların fəaliyyətindən, hərəkətin koordinasiya çətinliyindən, digər hərəkət qabiliyyətlərinin inkişafı səviyyəsindən, şagirdin cəsarət və qətiyyətindən və s. 9-13 yaş aralığı dövrü bu qabiliyyətin intensiv inkişafı üçün ən əlverişli vaxt hesab olunur. İnsanın bütün hərəkət fəaliyyəti mərkəz sinir sistemi ilə bilavasitə əlaqədardır. O cümlədən bütün hərəkət qabiliyyətlərinin təzahürü də insan beynində gedən psixi proseslərin sürəti ilə müəyyən olunur. Lakin heç bir hərəkət qabiliyyət sevişlik qədər mərkəz sinir sisteminin fəaliyyətindən asılı deyildir. İstənilən mürəkkəb strukturlu hərəkətin vaxtında dəqiq icrası mərkəz sinir sistemində idarə etmə proseslərin yüksək sürəti ilə tənzimlənir. Mərkəz sinir sistemi hərəkətlərin icrasına təsir göstərdiyi kimi, hərəkətlərin icra intensivliyi də mərkəz sinir sistemində baş verən idarə etmə prosesinə müəyyən təsir göstərir və tədricən bu mexanizmi vərdişə, avtomatlaşdırma dərəcəsinə çatdırır. Sevişlik ümumi və xüsusi olmaqla iki yerə bölünür. Ümumi sevişlik, insanın müxtəlif hərəkət fəaliyyətinin idarə olunması və tənzimlənməsinə hazırlığı kimi dəyərləndirilir. Xüsusi sevişlik, hər hansı ixtisas sahəsində hərəkət fəaliyyətinin idarə olunması və tənzimlənməsi qabiliyyətdir. Sevişliyin inkişafı yaş dövründən asılı olaraq müxtəlifdir. Ümumi sevişlik, məktəbdə fiziki tərbiyyə dərslərində istifadəsi nəzərdə tutulan hərəkətlərin köməyi ilə inkişaf etdirilə bilər. Xüsusi sevişlik isə idman bölmələrində və şagirdin məşğul olduğu idman növünə aid hərəkətlərin köməyi ilə inkişaf etdirilir. Sevişlik qabiliyyətinin inkişaf etdirilməsi zərurəti bir sıra amillərlə şərtlənir. Yüksək sevişlik qabiliyyəti yeni hərəkətlərin tez və keyfiyyətli mənimsənilməsinə imkan verir.
çevikliyin inkişaf etdirilməsi psixi proseslərin, yaddaşın, düşüncənin, hərəkət təsəvvürünün yaxşılaşmasına səbəb olur. Yüksək çeviklik istənilən hərəkətin icra texnikasını asanlıqla təkmilləşdirməyə, idman oyunları və təkmübarizlik zamanı taktiki fəaliyyəti daha səmərəli qurmağa imkan verir. Çeviklik qabiliyyətinə malik olmaq insana istənilən hərəkət fəaliyyəti zamanı öz gücünü daha səmərəli bölüşdürmək imkanı qazandırır. Çeviklik qabiliyyətinin yüksək olması yeni hərəkəti asan mənimsəməyə imkan verir. Psixi proseslərin, yaddaş, təfəkkür, təsəvvür, hərəkətin və şəraitin qavranılmasına imkan verir. Hərəkətin icra texnikasını təsəvvür etmək, idman oyun növlərində taktiki fəaliyyəti həyata keçirmək, təkmübarizlik növlərində taktiki fəaliyyəti ani olaraq dəyişdirməyə imkan verir. Fiziki hazırlıq potensialını daha qənaətlə sərf etməyə imkan verir. Çevikliyin inkişafı üçün istifadə edilən hərəkətləri aşağıdakı qruplara bölmək mümkündür. İdman oyun növlərinə. Futbol, basketbol, voleybol, handbol, badmintona aid hərəkət, hərəkət birləşmələri, topla yerinə yetirilən yer dəyişmələr, topa yiyələnmə texnikasının təkmilləşdirilməsi, sürəti və istiqaməti dəyişməklə yer dəyişmələr, estafetlər, topla və ya topsuz məkik qaçışı, topun müxtəlif məsafələrdə yerləşən hədəflərə atılması, tezliyin və dəqiqliyin inkişafı üçün hərəkətlər və s. Qaçış, tullanma, akrobatik hərəkətlərin topla icrası, topla cütlükdə, məsələn, 2 müdafiəçi 1 hücumçuya, 2 hücumçu 1 müdafiəçiyə, 3 hücumçu 3 müdafiəçiyə qarşı, topla estafetlər və s. Atletika hərəkətləri, istiqaməti və sürəti dəyişməklə qaçış, maniyə və sədləri dəf etməklə qaçışlar, nişallanmış sahələrə qaçışlar, müxtəlif çəkili alətlərin müxtəlif çıxış vəziyyətlərindən hədəfə və məsafəyə atılması. Təkmübarizlik elementləri, yer dəyişmələr, özünü mühafizə hərəkətləri, dönmələr, mayallaq aşaraq hər hansı dəqiq bir hərəkəti icra etmək və s. Gimnastika və akrobatika hərəkətləri, əşyalarla və əşyasız icra olunan ümumikaf hərəkətləri, müxtəlif üsullarla yeriş, qaçış, tullanmalar, dönmələr, gimnastika tirində, divarında, turnikdə, paralel qollarda hərəkətlər. Gimnastika körpüsündən istifadə etməklə irəliyə, dərinə tullanmalar. Gimnastika elementləri daxil edilmiş estafetlər və oyunlar. Gimnastika kəndirinə və divarına dırmaşmalar. Resurslar. Aşağıdakı hərəkətlər kompleksi çeviklik qabiliyyətini inkişaf etdirir. Topla yer dəyişmələr, estafetlər, oyunlar. İstiqaməti dəyişməklə qaçışlar. Sürəti və istiqaməti dəyişməklə, süni və təbii maneələri keçməklə qaçış. Topla və topsuz məkik qaçışları. Müxtəlif çəkili topların hədəfə atılması. Hərəkət reaksiyası və sürət üçün hərəkətlər. Nişanlanmış sahələrdə istiqaməti dəyişməklə sıçrayışlar, qaçışlar. Topla icra olunan müxtəlif hərəkətlər. Oyun hərəkətləri 2 hücumçu 1 müdafiəçiyə qarşı, 3 hücumçu 1 müdafiəçiyə qarşı, 2 hücumçu 2 müdafiəçiyə qarşı və s. Məkik qaçışları. Maneələr və sədləri sıramaqla qaçış. Mayallaq aşmaq, fırlanmaq, dönmələrlə icra olunan gimnastika hərəkətləri. Akrobatik hərəkətlər. Gimnastika körpüsündən tullanaraq icra olunan müxtəlif hərəkətlər. Gimnastik hərəkətlərdən ibarət estafetlər, oyunlar. 15-ci dərsin sonu. Yeni dərslərimizdən anında xəbərdar olmaq üçün YouTube kanalımıza abunə olun.